Salam əziz izləyicilərim. Sizi Xaçmaz rayonundan salamlayıram. Bu gün sizə Xaçmaz rayonunun Çarxı kəndində yerləşən 2 mərtəbəli, yaxınlığında da obyekt olan evlə sizi tanış edəcəyəm. Əzizlərim, bu bizim evimizdir. Hal-hazırda Xaçmaz rayonunun Çarxı kəndindəyik. Gördüyünüz bu gözəl ev 2 mərtəbəlidir, 6 otaqdan ibarətdir. Bundan əlavə evimizin də yaxınlığında 3 dənə hərəsi 20 kvadrat metr olan obyekti də var. Əziz izləyicilərim, evimizin qarşısı gördüyünüz kimi belə navesdir. Yəni işlənən materialları da görürsünüz. Çox keyfiyyətlə tikilmiş evdir, həm də pul qoyulub. Ancaq əlim yanında satılan evdir. Əzizlərim, həyətdə yenə həyət üçün sanuzel, həyət üçün əlevi, bundan əlavə həyətdə yenə çörək bişirmək üçün bax belə bir otağı var ki, böyür tərəfdə yağışda, qarda, məsəl üçün biz ona təndirxana deyirik, orada pişirmək olur ki, yağış yağmasın deyə. Evimizin böyüründə qəşəng torpaq sahəsi var, gördüyünüz kimi əzizlərim. İndi də gedən evimizlə sizi tanış edim. Əzizləyəcəyim, ev gördüyünüz kimi özünə tikilmiş evdir. Sənəti paket kupça, evində torpağında kupçası var. Bura evimizin giriş hissəsidir. Gördüyünüz kimi əzizlərim, evimiz tam təmirli, yəni qiyməti də çox münasib qiymətdir. Burada belə bir böyük bir qonaq otağı var. Kimin pulu var, sağlığına qismət. Valla uduzmaz, çox qəşəng yerdir. Bax, burada yenə böyük bir otağımız var. İndi gedən evimizin ikinci mərtəbəsi ilə tanış olağım. Əzizlərim, evimizin sənəti paket qopçadır. Qiyməti obyekt qarışıq 46.000 manat, təcilə əlim yanda satılan evdir. Valla əla qiymətdə əzizlərim. Bax, burada görürsünüz, maşallah, mini şadlıq evdir, nə bu otaqda. Otaqların hamısı yek-yek otaqlardır. Görürsünüz, yəni kənddə həmişə otaqlar, bax, belə böyük tikilir. Sənəti də evində, torpağında qopçası var. Qiyməti 46.000 manatdır. Yəni, əlim yanda təcili satılan evdə əzizlərim, kim alsa Allah dönə-dönə xeyrini versin.